Təlimin ssenarisinə əsasən Əlahiddin Ümum Qoşun Ordunun və Naxçıvan Muxtar Respublikasının güc strukturlarının, eləcə də Türkiyə Respublikası Silahlı Qüvvələrinin bölmələri tam döyüşə hazır olma vəziyyətinə gətirilərək həyəcan siqnalı ilə təlim rayonuna çıxarılıb. Komanda məntəqələrindən idarə etmə sistemləri vasitəsilə qoşunların fasiləsiz idarə olunması praktiki yerinə yetirilir, birləşmə və hissələr döyüşə hazır olma planlarına uyğun olaraq fəaliyyət göstərir. Döyüş təyyarələri hərbi daşıma və zərbə helikopterlərinin cəlb edildiyi təlimdə çətin pilotaj manevrlərlə təlim məşq uçuşları keçirilir.